paytaxtın Xətai rayonu Süleyman Əhmədov 6 ünvanında Ehtiram Əliyevə məxsus Boru Keçidi 5 çörək bişirmə müəssisəsinə 41.900 manat debitor borcun ödənilməsi üçün dəfələrlə müraciət olunub. Heç bir ödəniş olmadığına görə birliyin əməkdaşları müəssisənin qaz təchizatını dayandırıblar. Bundan sonra çörək pişirmə müəssisəsinin işçiləri rezin boru vasitəsilə qeyri-qanuni özbaşına şəkildə qaz xətlərinə müdaxilə ediblər. Birliyin əməkdaşları qanunsuz qoşulmadan əlavə qaz sayğacına müdaxilə halını da aşkarlayıblar. Qanunsuz birləşmənin bir neçə dəfə ləğv olunmasına baxmayaraq, müəssisənin əməkdaşları yenidən özbaşına şəkildə eyni əməli təkrar ediblər. Debitor borcu ödəmək əvəzinə Azərqaz İstehsalat Birliyinin əməkdaşlarını hədələyərək onlara xəsarət yetirməyə çalışıblar. Mən birini səndir ödədim. Açın onu. Keçəri gördüm. Azərqaz İstehsalat Birliyinin əməkdaşları sözü gedən ünvana yenidən baxış keçiriblər. Qanunsuz qoşulma halı təkrar olaraq aşkar edilib. Bu dəfə qaynaq vasitəsilə həmin qoşma ləğv edilib və müəssisəyə son dəfə xəbərdarlıq olunub. Boru keçidi çörək müəssisəsinin 41.900 manat debitor borcu olmasına baxmayaraq, müəssisə borcunu ödəməkdən boyun qaçırdır. Dəfələrlə xəbərdarlıq etmişik, dəfələrlə qaz təchizatını dayandırmışıq. Qaz təchizatını dayandırmamıza baxmayaraq, müəssisə rezin boru ilə öz başına qoşulma eləmişdir. Sonuncu dəfə biz bunu qaz təchizatını bir dəfəlik olaraq qaynaq vasitəsilə dayandırmışıq. Milli Məclisin spikeri Sahibə Qafarova deputatlara irad tutub. Spiker qanun layihəsinə səs vermə zamanı deputatların telefonla danışmasına etiraz edib. İclasa girəndə telefonlarınızı söndürün. Çalışın iclas zamanı kimsə danışmasın. Kim danışmaq istəyirsə çıxsın deyə Sahibə Qafarova bildirib. Özünü polis əməkdaşı kimi təqdim edərək sosial şəbəkələrdə qadınlardan hədə qorxu ilə pul tələb edən şəxs saxlanıldıqdan sonra onun əvvəllər də eyni cinayətə görə məhkum olunduğu məlum olub. Nazirliyin Instagram sosial şəbəkəsindəki rəsmi səhifəsinə müraciət edən bir nəfər qadın özünü sosial şəbəkədə polis kimi təqdim edən şəxslə tanış olduğunu, daha sonra həmin şəxsin ona hədə qorxu gələrək pul tələb etdiyini bildirib. Müraciət nəzarətə götürülüb və qeyd edilən hadisənin törətməkdə şübhəli bilinən Sumqayıt şəhər sakini Elmir Sultanov saxlanılıb. Araşdırma zamanı saxlanılan şəxs özünü polis əməkdaşı kimi təqdim edərək sosial şəbəkədə tanış olduğu qadını hədə qorxu gələrək ondan pul tələb etdiyini etiraf edib. Sultanovun yaşadığı evə və idarə etdiyi avtomobilə baxış zamanı polis mayoru xüsusi rütbəsi olan paltarlar, polis əməkdaşı görüntüsü yaratmaq üçün əldə etdiyi suvenir qandal, polis şevronları və iş üçün əhəmiyyət kəsb edən digər maddi sübutlar aşkar olunaraq götürülüb. İstintaq tədbirləri zamanı müəyyən edilib ki, Sultanov bir neçə il əvvəl də eyni əməli törətdiyinə görə, yəni özünü yalandan polis əməkdaşı kimi təqdim edərək insanlardan pul tələb etdiyi üçün Cinayət Məcəlləsinin hədə qorxu ilə tələb etmə, vəzifəli şəxsin səlahiyyətlərini mənimsəmə maddələri ilə məhkum olunub. Məndən polis formasını harada olduğunu soruşduqda, mən Nəsim rayon polis idarəsi əməkdaşlarına polis formasını təxminən 2-3 il bundan əvvəl eləyidi o polis formasına görə məsuliyyətə cəlb olunduğum 2019-cu ildən o forma o vaxtlardan məndədir. Və Bakı şəhərində belə deyə, hərbi geyim dükanlarının birindən almışdım. Formada yalnız və yalnız şəkil falan çəkdirmişəm, maşında və ya evdə. Bakı-Qazax yolunda müğənni Aslan Hüseynova məxsus BMW markalı avtomobil qəziyə düşüb. Hadisə yolun 60-cı kilometrliyində qeydə alınıb. Nəticədə avtomobilin sürücüsü Məhəmməd Vəliyev və avtomobildəki digər sərnişin Aslan Hüseynov vəfat edib. Mərhum sənətçi Gəncədə anasının dəfn olunduğu qəbirstanlıqda torpağa tapşırılacaq. Baş prokurorluq Səbail rayon icra hakimiyyətinin başçısının birinci müavini Xalidə Bayramovya xəbərdarlıq edib.
Müəyyən edilib ki, Xalidə Bayramova öz vəzifə səlahiyyətlərindən istifadə edərək bir saylı şəhər poliklinikasının vəzifəli şəxslərinə zəng vurmaqla COVID-19 xəstəliyi əleyhinə vaksinasiya prosesi ilə əlaqədar yaxın qohumuna peyvənd vurulmadan peyvəndlənmiş şəxs kimi qeydiyyata alınaraq bu barədə tibbi sənədin verilməsini tələb edib. Qeyd edilənlərlə bağlı Xalidə Bayramova barəsində qanuni tədbirlərin görülərək intizam məsuliyyətinə cəlb edilməsindən ötürü Səbail rayon İcra Hakimiyyətinə müvafiq təqdimat verilib.